Azərbaycan mətbəxinin tanıdılması istiqamətində beynəlxalq əməkdaşlıq imkanlarının qiymətləndirilməsi, eləcə də qastroturizmin inkişafı ilə bağlı məsələlər Azərbaycan kulinariyasının təbliğat perspektivləri mövzusunda keçirilən konfransda müzakirə edilib. Tədbirdə Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev deyib ki, qastroturizmin inkişafı turizmin vacib istiqamətlərindən biri hesab olunur. Dünya Kulinariya Təşkilatları Assosiasiyasının prezidenti Thomas Gugler isə əməkdaşlıq əlaqələrindən danışıb. O, Azərbaycanlı kulinarların peşəkar fəaliyyətlərini yüksək qiymətləndirib. Azərbaycanla bağlı əsas məqsədimiz ölkəmizin kulinariya sahəsində parlamasına nail olmaqdır. Hesab edirəm ki, Azərbaycanın təqdim etdiyi mətbəx ənənələri müstəsnadır. Çünki ölkənin mükəmməl iqlimi ilin 4 fəslində bütün məhsulların becərilməsinə şərait yaradır. Həmçinin mövcud olan 4 ünsürün, yəni torpaq, su, od və havanın da bu prosesə təsiri böyüdür. Ötən il Şuşada keçirilmiş kulinariya festivalında Azərbaycanın bu sahədəki potensialının təqdim edilməsi istiqamətində ilk addım idi. Bu tədbirlərin keçirilməsində əsas məqsəd ölkənizin milli kulinariya ənənələrini təkcə ölkə hüdudlarında deyil, onun sərhədlərindən kənarda da təqdim etməkdir. Gəlin bu məqsədə nail olmaq üçün birgə fəaliyyət quraq.